Əslində belə deyim ki, mən güman etmirəm ki, onlar Ramiz Mehdiyevə nifrətindən fürsət tapıblar və o nifrətlərini püskürürlər. Yox, əslində bu sistemin elə idarə etmə mahiyyəti budur. Zaman etibarilə hiss edirlər ki, artıq kimin ətrafında bu komandaya xidmət edirlərsə və yaxud da ki, bu komandada bunların koordinatoru kimdirsə və bu koordinatoru, bu prosesi tənzimləyicinin artıq sıradan çıxdığını görürlər, vurulduğunu görürlər. Yəni gəmidən sazlıq batan gəmidən özlərini xilas etməyə çalışırlar və Azərbaycanda nə yazık ki, sistem mahiyyət etibarilə o qədər eybəcər qurulub ki, sistem mahiyyət etibarilə ancaq şəxsi sədaqət və belə deyək də, şəxsi yarınma üzərindən o qədər belə deyək də, kəskin Marginallaşmış bəli, sistem. marjinallaşmış bir sistem qurulub, sərhədlər o qədər kəskindir ki, o nöqteyi nəzərdən də adamlar sadəcə olaraq özlərini qorumaq üçün ən pis formada müdafiə etdiklərini və artıq bununla da bu prosesdə kim öncül olacaqsa ona yeni belə deyək də, oyunda, yeni komandada və yaxud da ki, yeni rəhbərlikdə tabe ola biləcəklərini bərbaşdan çox aydın göstərirlər. Burada bir xüsusi altını çizmək lazımdır ki, Ramiz Mehdiyev uzun illər bu prosesin idarə edilməsində özünün xüsusi əməyi var. Yəni Ramiz Mehdiyevin özü əslində bu sistemin qurulmasında və davam etdirilməsində xüsusi rolu olub. Yəni o çoxsaylı istər Əli İnsanova qarşı olsun, istər Rəsul Quliyevə qarşı olsun, istər digər burada yüksək Hakimiyyət seçilmiş daxili memur olsun, bəli, hakimiyyət daxilindən qarşıdurmada. kimsə çıxanda dərhal ona qarşı hakimiyyət içində onunla bu və digər formada olan bağları olan, nə bilim, mənəvi əlaqələri olan, qohumluq əlaqələri olan, regional əlaqələr olan insanları qarşı durmaya çıxartırıb ki, əgər sən də bu prosesdə belə deyək də, yəni taleyin o eyni vəziyyətin üzləşməsini istəmirsənsə, özünü müdafiə etməlisən. Özün müdafiənin də yolu prezidentə sadiqlik, dövlətçiliyə sadiqlik və bunun müqabilində dövlətçiliyə xəyanət edən şəxslərə qarşı belə deyək də, içindən gələn o nifrət hissini dırnaqarası deyək, tökməlisən, bunu büruzə verməlisən. Yəni bu bir növü dövlətçiliyə, yəni Azərbaycanda da bəzən bu mövzular açıq deyim çox sui-istifadə olunur və hətta bəzən də bu anlayışın özünü artıq belə deyək, normal düşünən insanlar özünü dağıtmaq istəyir ki, bu bütü sındırmaq üçün ki, süni surətdə dövlətçilik mövzusu çox qabardılır dövlət hakimiyyətini idarə edən tərəflərindən və dövlətçilik anlayışı da bu siyasi hakimiyyətin fəlsəfəsinə görə bilavasitə İlham Əliyevin simasına bağlı. Yəni dövlətçilik deyərkən İlham Hakimiyyət. Əliyevlə eyni tandem fikri hökm sürür və bunun üzərindən dövlətçiliyə xidmət kimi göstərilir.